İmam Əlinin qılıncı peyğəmbərlərin mirasıdır mı? Adəm əleyhissalamın qılıncı olub mu? Qardaşlar, bu bilirsiniz, İslam dini deyil, rəvayət dini deyil. Qeyd edeyim, rəvayət dediyimiz zaman bizim hədis terminolojisinde, hədis elmi terminolojisinde termin olarak işlədilən rəvayətdən getmir söhbət. Rəvayət dediğimiz bizim nağıl dediğimiz bir şey. İslam dini, dinimiz çok dəqiq, elmi, yani bunu ben ne dediğimin fərqindəyəm. Dəqiq, elmi, rasional, real ve gerçekçi bir dindir. Real hayata ait bir dindir. Real yaşayışın içerisinde olan bir dindir. Gerçek hayatın dinidir. Odur ki, Hazreti Ali kerramallah vaça bildiğimiz kimi tarixin səhifəsində öz şərəfli yerini tutmuş, Resulullah Aleyhisselatü Vesselam'ın sahabesi, qohumu, kürəkəni, xəlifələrin dördüncüsü, İslam'ın aslanı, Heydər Aslan deməkdir, bir şəxsiyyətdir. Onun istifadə elədiyi qılınc, Zülfiqar qılıncı, baxın, o dövrün silahlarından. Kılınç, yani o yani tarih boyu özünün yani bir misyası demeyelim, bir istifade yönü olan bir adetti, silah. Zülfikar kılıncı. Ve bu kılınç adlı sanlı bacarıklı bir usta tarafından yerde düzeldirilir. İnsanoğlu tarafından düzeldirilir. Ve Adem Aleyhisselam'ın da kılıncı olmuyor. Ve Adem Aleyhisselam'dan gelip çıkmayıptı Hazreti Ali. Bu uydurmadı, bu nağıldı. Kılınç, usta, bacarıklı bir ustanın silahıdır. Resulullah sallallahu aleyhi ve selleme ganimet olarak gelip çatıp ve Resulullah sallallahu aleyhi ve sellem de bu kılıncı Hazreti Ali'ye verildi. Hazreti Ali'ye verildi. Hazreti Ali istifade edildi kılıncı. Zülfikar deyilmesi fəqərəli kılınç demektir. Sözün Zülfikar fəqərəli demektir kardeşler. Ərəb dilində fəqərəli bizim dilə tərcümə olur Zülfiqar sözü. Niyə? O da o ustasının düzəltdiyi bir şeydi. O qılıncın üzerinde fəqərəyə bənzər, insan belindeki o fəqərə sütununa bənzər bir çıxıntılar olubdu veya kərtlər, kəsiklər olubdu. Ona göre ona Zülfiqar deyirlər. Bəli, bəli, məlumdur ki, ucu da haça olubdu. Həzrət Əlinin istifadə edib ömrü boyu keyfiyyətli bir silah olubdu. Sınan silah olmayıbdı. Çorşalan silah olmayıbdı. Görünən budur ki, güclü, yəni çox keyfiyyətli polad olubdu. Necə hara gedib bu silah? Bu silah itib. Həzrət Əlinin özünün məsciddə şəhadətindən sonra, xaincəsinə vurulandan sonra təbii oğullarında qalıb. Ondan sonra da o silah itib, aradan gedib. Gizlədiblər, oğurlayıblar. Necə olubsa tarix İslam tarixçiləri bu barədə açıq bir söz denir. Silah itib, gizlənib. Bəlkə də bugün haradasa hansısa bir muzeydə və hansısa bir şəxsi kolleksiyada gizli şəkildə saxlanır. Allah bilir. Amma Həzrət Əlinin özünün şəxsən istifadə elədiyi o Zülfiqar bugün yoxdur, əldə yoxdur. Muzeydə sərgilənən qılınc da Zülfiqar deyil. Bir insanın bir silahı olmaz o dövrdə. Bir adi gündəlik silah olurdu, bir döyüş silahı olurdu. Yani birbaşa döyüş silahı. Odur ki, yani Həzrət Əli belə ucuz şeylərə ehtiyac deyil. O kişinin qılıncı çox belə deyil, ustalıqla keyfiyyətli şəkildə düzəldilmiş bir qılıncı idi. Peyğəmbərlərin də qılıncı filanı deyildi. Həzrət Əlinin Resulullah sallallahu aleyhi ve sellem tərəfindən Həzrət Əliyə hədiyyə edilmiş bir silah idi. O qədər.